16 yanvar 2017-ci ildə Abşeron məhkəməsində son olay Orx saytının rəhbəri Ramin Məhəmmədoğlu'nun məhkəmə prosesi baş tutub. Məhkəmə prosesini Kanal 13 TV-nin müxbiri Teymur Kərimov izləyib. Sayt rəhbəri Kanal 13-ə bildirib ki, ona qarşı açılan cinayət işinin motivində yüksək çinli məmurlar dayanır. Sayt rəhbəri iddia edir ki, Ağcabədi təhsil şöbəsində baş verən yüksək məbləğli yeyintini ifşa etdiyi üçün ona qarşı qondarma cinayət işi açılıb. Ramin Məhəmmədoğlu son olay Orq İnformasiya Agentliyinin rəhbəri keçən səfər bildiriz ki, yəni mənim bayramda qondarma cinayəti başlayıb. Yəni bu qondarma cinayətinin də başlanmasında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi həyata keçirmişdi. Təbii ki, mən keçən çıxışımda da bildirmişdim ki, mənə qarşı bu cinayət işinin açılmasında yüksək çinli məmurların əla xüsusda belə deyək, Maliyyə Naziri Samir Şərifovun və onun mavini Azər Bayramovun birbaşa sifarişi var və digər yüksək çinli məmurlar da ki, bu sifarişin arxasında dayanıblar. Məsələ burasındadır ki, bugün də bəllidir ki, artıq ayın 6-sında məhkəmə hazırlıq iclasının baxışa təyin olundu. Və bu gündə növbəti şahidlər gəlməlidir. O şahidlər gəlmədi. Mən hesab edirəm ki, artıq bu özü bir növü şahidlərin prosesə gəlməməsi, belə deyək, yəni artıq məhkəmə tərəfindən təmin olunmadığı halda artıq bu da onun göstəricisidir. Mənə bir növ qisas məqsədi ilə, yəni məni məhkəməyə gətirib aparmaqla sündürməçiliyə salıblar. Keçən səfər onu qeyd edim ki, mənim bayramda açılmış qondarma cinayət işi də ki, hansı ki, orada göstərilmişdir ki, güya zərər çəkmişlər. Mən kimlənsə güya pul almışam qulluq mövqeyimdən istifadə etməklə, kimlənsə pul alıb hər hansı bir işə düzəltmək adı ilə belə bir ittiham irəli sürülmüşdü mənə və mən istintaq işinin materialında artıq o belə deyək, zərər çəkmiş şəxs kimi görünən, göstərilən iki nəfər şəxs ayın 6-sında məhkəmənin baxış iclasında dəvət olundular və gəldilər. Məlum oldu ki, yəni onlar mənim barəmdə şikayət etməyiblər. Yəni, onlar şikayətçi olmayıblar. Şikayətçi olmadığı halda da Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinin müstəntiqi Emin Vəliyev mənə qarşı belə bir qondarma cinayəti başlamışdı. Məsələ burasındadır ki, həmən prosesdə bizim vəkilimiz də məhkəmədə o zərər çəkmiş tərəfə, belə deyək, zərər çəkmiş tərəfə bir neçə sual ünvanlandırdı. Həmən sualda güya ki, 26 avqustda zərər çəkmiş şəxslər, hər iki zərər çəkmiş şəxslər güya ki, Korrupsiya Qarşı Mübarizə Baş İdarəsinə, eləcə də digər müvafiq qurumlara mənim barəmdə şikayət ediblər. Yəni, bununla bağlı da Korrupsiya Qarşı Mübarizə İdarəsində aparılan cinayət materiallarının içərisində həmən şəxslərin ərizəsi var idi, mövcud idi. Yəni, həmən ərizə, onu qeyd edim ki, ilk əvvəl qeydiyyata alınmamışdır, dərkənar qoyulmamışdır. Bundan da əlavə bizim vəkilimiz həmən zərər çəkmiş şəxslərə həmən ərizənin onlar tərəfindən yazılıb-yazılmamadığını soruşduqda, yəni onlar məhkəmə prosesində də konkretini göstərmişdilər ki, yəni o imza nə onlara məxsus deyil, eyni zamanda da onlar Korrupsiyaya Qarşı Mübarizə İdarəsində deməli, avqust ayının 26-sında olmayıblar. Yəni onları da o şikayət ərizəsində onlara məxsus deyil, onlar şikayət etməyiblər heç bir quruma, nəinki Korrupsiyaya Qarşı Mübarizə İdarəsində. Onu kim yazdı? O, əgər belə desək, o müstəntiq tərəfindən bir qurulma iş idi ki, yəni o cür şikayətçilər tərəfindən belə bir ərizə daxil olub. İmzalar konkretini, demək, ayın 6-sında məhkəmə prosesində imzaların ona məxsus olmadığı, yəni həmən zərər çəkmişlərə məxsus olmadıqları açıq şəkildə, təbii ki, bu məhkəmənin gedişində protokola da salındı. Onlar göstərirlər ki, biz şikayət etməmişik. Deməli, bunlar, yenə deyirəm, keçən səfər ki, mən çıxışımda da bildirdim ki, mənim telefonuma, SMS-lərimə girməklə, bunlar mənə qarşı cinayət işi başlayıblar. Bir şey soracağım, bu imzanın saxtalaşdırılması, yəni vətəndaşın adında imza atmaqları, bunun özü bir cinayət işi. Bizim vəkilimiz vəsadət, şifahi vəsadət verdi, deməli, ayın 6-sında məhkəmə baxışında. İndi növbəti məhkəmə prosesinə, müstəntiqin özü dəvət olunmalıdır, müstəntiqin özü gələcək ki, çünki bu məsələləri aydınlaşdırmaq üçün, bəli, tamamilə düzdür ki, yəni imza saxtakarlığı cobud cinayət pozuntusu deməkdir. Yəni, bu da konkret müstəntiq tərəfindən olunub. Yəni, bir növdə belə deyək, vətəndaşlar, əgər mənim barəmdə hər hansı bir şikayət daxil olmuşsa Baş Prokurorluğa və yaxud da Korrupsiya Qarşı Mübarizə İdarəsinə, bilirsiniz ki, şikayət ünvanlandırılanda post vasitəsi ilə gəlir və o şikayət tərzəsində bir 4 qatlanılıb, paketə qoyulur və göndərilir. Yəni, əslində bu iş materiallarının içindəki ərizədən də görünür ki,
bu məktub tələm tələsi müstəntiq tərəfindən yəni bu iş materialına əlavə olunub. Çünki bəli özü tərtib eləyib, yəni heç bir şux vərəqdir. Yəni heç bir vətəndaş da iddia eləyir ki, yəni imza mənə məxsus deyil. Və o vəkilimiz sual verdi ki, siz Korrupsiyaya Qarşı Mübarizə İdarəsində nə vaxt iştirak eləmişsiniz? Deməli, bunlar sentyabr ayının 2-si və 5-i. Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin müstəntiqi Emin Vəliyev. Bunları çağırıb Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə. Və bunlar burada dindiriliblər, bunlar mənim bayramda şikayətçi olmayıblar və şikayət etməyiblər. Buna baxmayaraq, avqustun 26-sında bunların şikayət tərcəsi güya daxil olub Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə. Geri tarixə. Bunlar da təbii ki, açıq etiraf elədilər ki, biz orada olmamışıq, heç bir yerə müraciət etməmişik. Yəni, bu belə olduğu halda da artıq yəni, hakim də və ittihamçı prokuror da yəni, açıq şəkildə gördü ki, mənə qarşı həqiqətən də bir qurulma işdir ki, yəni, artıq bu yoluna məni hansısa bir barəmdə hökum çıxarılmaq istəyirlər. Yəni, artıq mən məhkəmə keçirəm, məhkəmə prosesində də çıxışımda mən bu təqsirli olmağıma dair bundan razılaşmadım. Yəni, özümü təqsirli hesab eləmədim və bugün də təqsirli hesab eləmirəm. Çünki əvvəlindən də və bugünündən də mən demişəm ki, bu mənə qarşı ölkədə bir məmurun vəzifəsindən sui-istifadə edərək dövlətə milyon manatlarla 897 min manat vəsaitini mənimsəmişdi və həmin faktı da ki, bizim sait, mənim rəhbərlik elədiyim son olay org saytı aşkara çıxartmışdı və bununla bağlı da həmin məmur barəsində cinayət işi başlanılaraq Korrupsiyaya Qarşı Mübarizə İdarəsində aparılıb. Hal-hazırda cinayət işi gedir orada. Çox maraqlı məqamdır ki, 897 min manatı yeyən, dövləti milyon manatlarla vəsaitini mənimsəyən bir şəxs bugün azadlıqda gəzir, amma onu ifşa eləyən jurnalist suçlu sayılaraq artıq may ayından mən ya korrupsiyada, gahdakı Abşeron rayon məhkəməsində mən sündürməçiliyə salmışam. Yəni, mənim burada təqsirim nədir? Heç bir təqsirim yoxdur. Yəni, o nöqtəyi nəzərdən də və bugün də onu qeyd edim ki, hansısa bir şahidlər dəvət olunmuşdu məhkəməyə. Yəni, o şahidlər də gəlmədi. Bunda məhkəmə təmin eləməyib. Yəni, qarşı tərəfə bildiriş göndərməmişdi. Bu da artıq mənim məhkəməyə gəlib getməyimdə növbəti bir sündürməçilikdir ki, yəni, bu da həyata keçirilir.